Ay, suka. Gel, ara onu maklaya. Jimmy. Samarqand gözəlləri. Milisə kəliyəbdi. Taksi kəm aydı? Otağım gözəllə billət. Mən otağı gözəli. Billət. Kəllət bu kəyə. Çat bək eyran. Otağı bax qaldı. Cinnin bu gəlməsin. Öy, maşına kəliyəbdi. Rəng. Hep fanarı üzüyü qanaqı çalları qor. Qorq. Otaq fanardı özü. Qorq şimdi. Seysat. Ana o da kutlu kısken boy buradı. Bir buruk. Ay